Baxel yeni nəsil texnologiyalar tətbiqində lider Qualcomm-la AppLab innovativ mobil developer layihəsini təqdim edir. AppLab rəqəmsal imkanlar dünyasıdır. Bura proqramçılar üçün tam təchizatlı iş mühitidir. Applikasiyaların hazırlanma mərhələlərində isə proqramçılara peşəkarlar kömək edəcək. AppLab-a qoşul, ideyanı paylaş, tətbiq et, dizayn et, kəşf et. Qoşulmaq üçün mail göndər və ya layihə mərkəzinə gəl. AppLab, Baxel'dən daha yaxın olaq.